35 milyon manatlıq dövriyə. Sosial şəbəkələrin Azərbaycan segmentində onlayn qumar oyunları təşkil edən dəstə üzvləri saxlanılıb. İşbazlar milyonlarla manat pul, mənzillər, lüks avtomobillər mənimsəyib. İnternetdə milyonlarla dövriyyəsi olan şəbəkə ifşa olunub. Kibercinayətçiliklə Mübarizə Baş İdarəsinin dəstək ətrafında 3 ay davam edən əhatəli əməliyyat texniki tədbirləri nəticəsində Fast Lotto, CHC Play kimi onlayn qumar oyunları təşkil edən dəstə üzvləri saxlanılıb. Onlar Instagram sosial şəbəkəsində müxtəlif anonim adlarla vətəndaşları internet qumar oyunlarına cəlb edib. Dəstəyə başçılıq edən 25 yaşlı Elmidar İsmailzadə ətrafına 30-a yaxın şəxs toplayıb. Bu işləri aparanlar hamısı Elmidar olub, Elğin olub, mən olmuşam. Hesab kartda pul atıb, o da o WhatsApp nömrəsinə o oyunun kodunu atıb, orada oynanır. Gedib xarici ölkələrdən alıb gətirirdi, həmin o xarici nömrələrdən də cəmaatla əlaqə saxlanılırdı, ora pul vurulurdu, ora kod mu vurulurdu. Biz onlayn kazino məşğul olmuşuq. Ukraynadan alırdıq balansı, yürüyərək klientlərə yazırdıq. Bizim özümüz ev tuturduq. Bir dənə məsəl üçün Masazırda bir dənə evimiz vardı, tez-tez dəyişirdik. Ev tuturduq, həmin evdən oranı idarə edirdik. Əməliyyat zamanı müxtəlif məbləğlər müqabilində ayrı-ayrı vətəndaşlardan alınaraq cinayət fəaliyyətində istifadə olunan 1157 bank kartı aşkarlanıb. Dəstə üzvlərinin gizli ofisləri, mənzilləri və saxlanış yerlərindən çox sayda elektron sübutlar, bank kartları, saxta adlarla sənədləşdirilmiş xarici ölkələrə məxsus 110 ədəd mobil telefon nömrəsi, 2 milyon manat maddi sübut kimi götürülüb. Şəbəkənin üçüncü şəxslərin adlarını istifadə etdiyi bank hesablarına 20 milyon manatdan artıq vəsaitin mədaxil olduğu ortaya çıxıb. Pul vəsaitlərini kriptovalyutaya çevirərək xarici ölkələrə göndərilməsini təşkil edən 36 yaşlı Rövşən Məmmədov da tutulub. Məlum olub ki, dəstənin